Elton Məmmədovun bir açıqlaması var. Növbədən kənar parlament seçkilərində 94 saylı Ucar Seçki Dairəsindən qatılmaq istəyən Elton Məmmədovun deputatlığa namizədliyi ləğv edilib. Elton Məmmədov namizədliyinin ləğv olmasına belə reaksiya verib: "Mən cənab prezidenti sevən adamam. Namizədliyimin ləğv olunması barədə xəbəri indi saytlardan oxudum. Mən nə əmlakıma aid, nə də başqa bir sənədlərimi heç bir saxtalaşdırma etməmişəm. Ən böyük saxtakar Məzahir Pənahovdur." Bunu deputatlığa namizəd MSK tərəfindən ləğv olunan sabiq deputat Elton Məmmədov Günün Səsi infoya açıqlamasında deyib. Onun sözlərinə görə deputatlığa namizədinin qeydə alınmasından sonra Məzahir Pənahov tərəfindən təhdidlə üzləşib, gedib mənə imza verən həmyerlərimin qapısını döyüblər, soruşurlar ki, doğrudanmı Elton Məmmədova imza vermisiniz? Onlar da hə deyib: "Mən cənab prezidenti, dövləti sevən adamım. Əgər yapdan olan rəqibim qələbə qazansa, əlini ilk sıxan mən olacaqdım. Bu adamlar yaramazlıqları ilə dövlətin siyasətinə xələl gətirir. Bu işlərin başında Məzahir Pənahov və icra başçısı Mənsur Məmmədov durur. Bu adamlar özü saxtadır. Məndən tələb olunurdu ki, namizədlik vəsiqəmi geri verim. Vermədim. Ona görə belə saxtakarlıq etdilər. Mən müxalifət deyiləm. Mən cənab prezidentin əsgəriyəm. Niyə belə edirlər? Bugün bu cür saxtakar adamlara görə insanlar əziyyət çəkir." Elton Məmmədov deyib ki, MSK onun iclasa dəvət etməməsi də başqa bir qanunsuzluqdur. Mənə orada sübutlar təqdim etməlidirlər. Mən də öz arqumentlərimi, izahatımı verməli idim. Mən də dəvət etmədilər, çünki saxtakar özləridir. MSK-nın mətbuat xidmətinin rəhbəri Şahin Əsgərli isə Günün Səsi infoya Elton Məmmədovun iclasa dəvət edilməməsi barədə dediklərinə münasibət bildirib. Mərkəzi Seçki Komissiyasının iclasında şikayətçilər dəvət olunur. Onlar şikayətləri qanunvericilikdə nəzərdə tutulmuş müddətdə və qaydada hər tərəfli və obyektiv araşdırıldıqdan sonra komissiyanın iclasında qərar qəbul edilir. Şikayətçilər əlavə sübut və faktlar olduqda onları da öz müraciətlərini əlavə edirlər. Şikayətçilərin iclasda iştirakı təmin olunur. Və əziz dostlar, dəyərli tamaşaçılar, məlumatda qeyd olunurdu ki, əmlakını, demək, Mərkəzi Seçki Komissiyasının iclasında bir qrup seçicinin 94 saylı Ucar Seçki Dairəsindən deputatlığa namizədliyi özü tərəfindən irəli sürmüş sabiq deputat Elton Məmmədovun deputatlığa namizədliyini təsdiqlənməməsinin ləğv edilməsi üçün müraciətinə baxılıb və seçicilər müraciətlərində əmlakını gizlətməkdə, daha doğrusu əmlakı barədə məlumatları gizlədən Elton Məmmədovun namizədliyinin ləğv olunmasını istəyiblər. Digər bir sayt yazır ki, dostlar, digər bir sayt yazır. Demək, Elton Məmmədovun təqdim etdiyi məlumatlar nəinki onun deputat seçilməsinə MSK üzvü bildirib. Hətta seçilsə belə mandatının əlindən alınmasına səbəb olacaq saxtalaşdırılmalardır. Elton Məmmədov haqqında deyilənlərin hamısını yalan və böhtan adlandırıb. Haqqında deyilən bütün məlumatlar yalandır, iftiradır. Əsl saxtakar Mərkəzi Seçki Komissiyasının sədri Məzahir Pənahov başda olmaqla qurumun digər bütün üzvləridir. Məndən bu qədər, qısa və konkret, deyə Elton Məmmədov bildirib. Əziz dostlar, dəyərli tamaşaçılar, fikirlərinizi yazın. Fikirlərinizi yazın. Yəqin ki, xəbərlərdən sonra rəy və təkliflərinizi mütləq səsləndirəcəm və bilmirəm siz necə qarşılayırsınız bunu. Polad Bülbül oğlu deputatlığa namizədliyini verəcək və Şuşadan deputat olmaq istəyir. Özü də təsdiqləyib. Və Polad Bülbüloğlu deputatlığa namizəd olacaq. Şuşallar məni parlamentdə öz nümayəndələri olaraq seçsələr, onların etimadını doğrultmaq üçün
hər şey edəcəm. Şuşadan deputat olmaq böyük şərəfdir. Bunu Azərbaycan Rusiyadakı səfiri Polad Bülbüloğlu Novaya Vremya portalına müsahibəsində bildirib. Belə ki, o jurnalistin Azərbaycan hazırda növbədən kənar parlament seçkilər keçirməyə hazırlaşır. Bununla əlaqədar olaraq soruşmaq istərdik. Parlamentdə Qarabağın ürəyi Şuşa şəhəri təmsil etmək üçün deputatlığa namizədliyini verməyi planlaşdırırsınızmı? Axılsız atanız, istəri xalq qarşısı Polad Bülbülün anadan olduğu və yaşadığı sizin də həyatınızın çox hissəsini keçirdiyiniz şəhəri təmsil etməyə hamıdan çox layiqsiniz sualına belə cavab verib. Siz demək olar ki, düşüncələrimi oxuyaraq maraqlı sual verdiniz. Parlament seçkilərinin keçirilməsi istənilən dövlət və xalqın həyatına çox ciddi və məsuliyyətli hadisədir. Əlbəttə, ruhum oradadır. Mən artıq 3 dəfə Xarı Bülbül festivalında iştirak etmişəm. Əsasını ötən əsrin 90-cı illərində qoyduğumuz festival ənənələrini davam etdirdiklərinə görə çox hörmətli İlham Əliyevə, Mehriban xanım Əliyevaya, Heydər Əliyev fonduna, Mədəniyyət Nazirliyinə təşəkkür etmək istəyirəm və əlbəttə ki, Şuşanın Doğma Azərbaycana qayıtması Ali Baş komandanı xidmətdir. Hər birimiz canları basına Doğma torpağın hər qarşını müdafiə edən əskərlərimiz qarşısında borcluyuq. Əgər Şuşalılar məni parlamentdə öz nümayəndələr olaraq seçsələr, onların etimadını doğrultmaq üçün hər şeyi edəcəyəm. Şuşadan deputat olmaq böyük şərəfdir. Bütün bu 30 il ərzində mədəniyyət beşiyi olan Şuşanın qaytarılmasını arzu edirdik və biz bunu etdik. İndi bizim əsas vəzifəmiz Qarabağın inkişafı və çiçəklənməsi üçün hər şeyi etməkdir. Qeyd edək ki, Yapın Şuşadan deputatlığa namizədi Babışova Leyla Adil qızıdır o. 124 saylı Şuşa Ağdam Xocavən seçki dairəsində namizədliyini irəli sürəcək. Xatırladaq ki, 79 yaşlı Polad Bülbüloğlu 2006-cı ildən Azərbaycanın Rusiyadakı səfiridir. Polad Bülbüloğlu deyək ki, Şuşadan deputat seçilsəm, Şuşaların bütün arzusunu yerinə yetirəcəm. Amma Polad Bülbüloğlu, Şuşaların ən böyük arzusu Şuşaya qayıtmaqdır, qayıdıblar, sən gecikibsən, sən gecikibsən. Amma ola bilər, yəni seçilə də bilər, seçilə də bilər. Və əziz dostlar, dəyərli tamaşaçılar, digər bir xəbərimiz var, namizədlər, hansı namizədlər?